Lider TV kanalının hazırladığı 28 may Azərbaycanın müstəqillik gününə həsr olunmuş ad günü mübarək doğma Azərbaycanın verilişinin çəkiliş prosesi də elə ad gününü xatırladırdı. Burada Xəzər Universitetinin kollektivi, onun mahnı və rəqs ansamblı da bizə qoşulmuşdur. Belə işlərdə təcrübəli olmasına baxmayaraq, universitetin əməkdaşları Lider telekanalının səyyar kameraları qarşısında həyəcanını gizlədə bilmirdi. Devoçki, volosy vy v kadre! Çəkiliş təzəcə başlamışdı ki, quruluşçu rejissorumuz Arif Fərəcizadə hamıya sual verməyə başladı. Dünya bilirsiniz mücadır. Çəkiliş boyu isə elə hey işarə verirdi. Ən uca operatorumuz Anarın bəxtinə elə ən uca yerdə dayanmaq düşmüşdü. Digər rejissorumuz Ələkbər Muradov isə axıra qədər bayrağın yerini dəyişdirməkdən usanmırdı. Bütün bu görüntüləri lentə alan Sahib Səfərov ara bir kamerasını dəyişirdi. Müğənni Cavan Zeynallının çəkiliş meydançasına gəlişi Xəzər Universitetinin qonşularının lap ürəyincə olmuşdu. Elə müğənni də buna sevinirdi. Bütün bu haykıya baxmayaraq, rejissorumuz İqbal həmişəki kimi öz soyuqqanlığını saxlayırdı, o öz işində idi. O cür isti havada operatorlarımız Rövşənlə Rüfətə nədənsə elə gəlmişdi ki, kameralara çox soyuqdur. Çəkiliş boyu üzünü kameradan gizlədən Rafiq Səməndər isə axır ki operatorun səsinə aldandı. Həmşəkinin əksinə olaraq aparıcımız Şəhla iştirakçıdan çox müşahidəçiyə bənziyirdi. Beləliklə, deyirlər yüz eşitməkdənsə bir görmək yaxşıdır. Hamınızı dəvət edirik. Mayın 28-i saat 21:45-də Lider telekanalının efirində. Ad günün mübarək, doğma Azərbaycanım.